Azərbaycan Tibb Universitetinin yaradılmasının 90 illik yubileyinə həsr olunmuş elmi konferans keçirilib. Toplantıda Avropa, Amerika, Türkiyə, Rusiyadan tutmuş Çinə qədər dünyanın 40-dan çox ölkəsindən universitetlərin rəhbərləri, alimlər, tibb elmlərinin nümayəndələri və ziyalılar iştirak ediblər. Təntənəli açılış nitqi ilə çıxış edən Azərbaycan Tibb Universitetinin rektoru Gəray Gərayvəli 90 yaşını qeyd edən ali məktəbin yubiley hazırlıqları, tarixi və müasir dövrdə fəaliyyəti haqqında iştirakçılara ətraflı məlumat verib. Son 10 il ərzində Azərbaycan Tibb Universitetində 55 elmlər doktoru, 307 fəlsəfə doktorluğu disertasiyası uğurla müdafiə edilib. Əməkdaşlar tərəfindən 100 onu respublikamızda, onun isə xaricdə olmaqla 120 monografiya, 182 dərslik, 291 dərs vəsaiti, 289 metodik vasitə, 14.065 elmi iş çap olunub.